Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Türkiye'də zəlzələ nəticəsində həlak olanların sayı 24.617 nəfərə çatıb. Oxu24.com Anadolu'ya istinadən xəbər verir ki, bu barədə Türkiye'nin vitse prezidenti Fuad Oktay məlumat verib. Hatırladık ki, fevralın 6-sında ocağı Türkiye'nin Kahramanmaraş şəhərinin Pazarcıq rayonu olan 7.7 magnitudalı və 9 saat sonra episentri eyni şəhərin Elbistan rayonu olan 7.6 magnitudulu 2 zəlzələ olub. Güclü yeraltı təkanlardan sonra bölgədə 6.6 magnitudaya dək yüzlərlə aftershocklar qeydə alınıb. Təbii fəlakət Türkiyə və Suriyada böyük dağıntı və minlərlə itkilərə səbəb olub. İki zəlzələ həmçini Livan, Kipir, İraq, İsrail, Yordaniya, İran və Misirdə hiss edilib. Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan ölənlərin xatirəsini anmaq üçün ölkədə 7 günlük matəm elan edib. Bundan başqa ölkənin zəlzələ baş verən 10 şəhərində 3 aylık fövqəladə vəziyyət elan olunub.